Harbiye gitmişti. Bir yer ağır yaralandı, kaçtı Zühraf. Balıçaya gitti. O dedi, ben ölsem de kaçmadım. Vatan oradan gitmişim. Ürfet vatan için gelirdi. Vatan torpağı için gelirdi. Bizim ailede üç kardeş, üçümüz dövüşmüşük. Bacım da hərbiçiydi. 4 nəfər bizim ailədən hərbiçi var. Ülfətlə biz uşaqlıq dostu olmuşuq. Uşaqlıq yoldaşlarımızın arasında qorxmaz, cəsur olmağı elə həmin anlardan nəzərə çarpırdı. ...1992 ilin sentyabr ayının ikisindədir. O zaman mən tabur komandəriydim. Mən taburuma Qozlu kəndinin üstündə yerləşən bir yüksəklikdə yerləşirdi bir bölüyüm. Ermənilər ora hücum eləmişdilər həmin yüksəkliyə. Vəziyyət orada çətin idi. Bölüyün yanına qalxanda Ülfətlə orada tanış olmuşam. Ülfət mənim taburumdan deyildi. Onun orada olması nəticəsində demək olar ki, o çətin bir yerdə döyüşün taleyini həll elədi. Və o döyüşün axırında da biz, məsələn, ermənidən bir PDM və müxtəlif atıcı silahlar qənimət götürdük. Bu BMP ermən BMP-si. 366-cı polkudur, 22-cü Gəncə diviziyasında. Onlar ki, gərək təhvil verirdilər, təhvil verməyib öz əllərinə keçirdilər. Ona görə də bu BMP bizim əlimizə keçib. Qurbanam Allah. Amin. Xronikada var. 5 Rus kəşfiyyatçısı. Hansı ki Qozlu körpünü partlatmışlar. Əvəzində asma körpü qoymuşlar. Sonra bizim qoşunlar əks yüzün nəticəsində həmin ərazini biz azad elədik. Və o körpünü partladan həmin 5 zabitin tutulmasında Ülfətin böyük xidməti olub. Bu adi bir sürücü kimi bizim yanımıza gəlmişdi. Sürücülükdən biz özümüz gözləmədiyimiz halda onda elə bil ki, anadan doğulmuş bir hərbiçiydi. Sıravilərdən tutmuş polkovnika qədər, generala qədər hamı Ülfətlə fəxr edirdi ki, Kəlbəcərdə belə bir qəhrəman oğul var. Yəni, o qorxmurdu, o çəkinmirdi, o fikirləşmirdi ki, mənə erməninin gülləsi dəyər. Elə hər gəlişində Ülfəti axtarırdı. Deyirdilər ki, haradasa əməliyyatdadır. Və yaxud da ki, haradasa olur, bu dəqiqə gələr. Ancaq mən sonradan bilirdim ki,
Rüfət hansı əməliyyatdadır? Ülfət həmişə əsas baxırdı ki, haradakı ağır döyüşlər var. O həmişə özü də istəyərəkdən, baxmayaraq ştatda dururdu başqa yerdə, özü ora can atırdı. Ülfət ümumiyyətlə tək bir qurda bənzəyirdi. Tənha bir qurduydu. Ona görə o əməliyyatlara mən deyərdim ki, tək başına gedirdi. Ülfətin fiziki cəhətdən çox böyük gücü var idi. Olduqca böyük gücü var idi. Yəni, həm idmançı idi, həm onun döyüş taktikası çox yüksək idi. Bir dəfə ermənilərin əks hücum zamanı, yəni, mən də kiçik bir qrupa ilə az qala müasirə ehtimalını deyirik. Yəni, bizə gələn yolu da ermənilər vururdular. Həmin onda Rüfət, mənim yadımdadır ki, o, nədir o güllənin altından bir ildırım kimi çıxıyıb, özünü bizə çatdırdı, xeylaq hərbi sursatla. Mən bayaq da misal çəkdim, elə erməni güllə atır, Ülfət həmin güllənin üzərinə gedir. O erməni onu hədəfə gətirib Ülfəti vura bilmir və erməninin gülləsi qutarır, Ülfət onunla gedir, əlbəyaxı olur. Qışqırılır. Bunu mən 701-ci hərbi hissədə polkovnik leytenant Vahid Tacibov danışdı. Ermənilərin içərisində Ülfət kəşfiyyat aparırdı və o erməni səngərinə girəndə gördü ki, burada Rus sabiti var, kapitan rütbəsində. O Rus sabiti Ülfəti görəndə çaşıb. Və bu çaşqınlıq içərisində Ülfət avtomatı öz silahını kənara atıb, onun üstə atlanıb, onun çənəsini zırmışdı. İnanırsınız, Ülfətin əllərinə baxanda Ülfətin əri bir polad idi, elə bilirsən. Polad pəncəri bir, doğrudan bir biləyi var idi onun. Vəng yolu deyilən bir yer var. Oradan ermənilər dəfələrlə hücum edib, Qozlu körpüsünü tutmaq istəyirdi. 60 nəfər qüvvəni götürdük, Ülfət də bizimlə bərabər. Biz gəldik həmin istiqamətə. Sol cinahdan hansı ki erməninin texnikası keçə bilərdi, həmin istiqaməti o bir döyükçü kimi yox, orada komandirlik əmri olmaya-olmaya bir tağım komandirinin vəzifəsini icra edərək həmin istiqamətdə düşmənin qarşısını aldı. Və onda bu liderlik xüsusiyyətləri də elə bil anadan gəlməkdi. Ondan yaşda böyük adamlar da görürsən ki, ona qulaq asırdılar, onun sözünü eşidirdilər. Mən bunu görüb, ona görə onu Zavruzayev əmrindən tağım komandiri vəzifəsinə qoydum. Və sonralar da Laçın döyüşlərində Ülfət bir çox qəhrəmanlıqlar göstərdi. O tək başına gedirdi, erməni qərargahındakı zabitləri tutub gətirirdi. Yəni, o nə qədər canlı qüvvə gətirdi və həmin o canlı qüvvənin verdiyi məlumatlar nəticəsində o bölgədə bir çox uğurlu əməliyyatlar keçirirdi. Sizə böyük bir necə də vəzifə tapşırılır ki, yerə gedəsiniz, Qoçazı tutasınız. Qoçaz əsasdır. Qoçazı siz tutandan sonra bizim batalyon 811 bu tərəfdən gedəcək boya Laçının aşağı hissəsinə. Qoçaz əməliyyatından danışacağım mən. 92-ci ildə adını çəkə bilərəm indi ehtiyatda olan polkovnik Rəhman İskəndərov, ehtiyatda olan polkovnik Çingiz Əliyev ermənilərin içərisindən girib ermənilərin arxasına, Qoçaz dağına çıxdılar. Hansı ki, ermənilər bunu öz ağıllarına gətirmirdilər ki, belə bir şey ola bilər. Əziz yoldaşlar, bugünkü döyüşə çox diqqətlə yanaşmaq lazımdır. Bugünkü döyüşdə bütün keçmiş səhvlərimizi gərək biz bir də təkrar eləməyək. Düşməni qısa bir müddətdə məğlub edib Qoçaz dağında biz oturmalıyıq. Əməliyyat planı hazırlandı və Rüfət başda olmağını öz zvodu ilə həmən əməliyyata girişdi. Düz həmən əməliyyat ağır oldu, iki nəfər orada biz itki verdik, çox erməniləri qırdıq və iki nəfər də şəxsən Rüfət özü iki nəfər əlbəyaxa döyüşündə erməni əsiri götürmüşdü. Mən bu kadrları təsadüfən aradan 25 il keçib YouTube-da bunu görəndə bir daha qayıtdım o günlərə. Thank you.
водитель нашей машины во время боя на высоте Гозлу, значит, бросил свою машину внизу, прибежал на передовую, самый верхний окоп, и весь бой вел, весь бой он вел как надо. Значит, лично показал большое мужество. В критический момент, в кризисный момент боя, фактически спас положение тем, что когда армяне уже прорвались, поднялись к нам на позицию, он лично оттуда выбил их, не прекращая огонь вел, сам людей увлекал за собой, 4 человека с ним вместе и вот на левом фланге отразили контратаку армян. Давай у него что-нибудь спрашиваем, да, что он, может, крестьян Максизма. Когда я у него спросил, я говорю... Дебрам, Дебрам, Чанза, Азербайджан, Герех, Толан, Ларьямза, Энджа, Печар. Его слово было, когда я спросил, после боя я спросил, как вот ты так, водитель машины, по собственному желанию пришел и пошел в бой. Как так храбро воевал, не боялся. Он мне сказал, я, говорит, азербайджанин, говорит. И поэтому, говорит, это моя родина, я воюю за это. Sağ olun. Kamera karşısında donup kalmıştı. Ancak içi doluydu. İnanın ki o bir defa da olsun kahramanlığından danışmadı. Her zaman onun hakkında zabitler danışırdı. Ve kameraya baktı ve sonra dönüp çıkıp gitti. Bak Rüfet'in o dönüp gelen bakışları benim bugüne kadar yaddaşımda kalıp. Belki de o bizden ondan sonra baş verecek hadiseleri görüp dönüp gitti. Bugünkü necə ki biz Kərbəcərə dönüp gedə bilmirik. Ancaq biz ora getməliyik. Biz ora mütləq getməliyik. Bəlkə də onda Rüfət dönüb bizə doğru gəldi. Rayondan Ağdərə arasında heç bir qüvvə olmayanda həmin vaxt Ülfət o Laçında Ağdərədə döyüşdükləri uşaqları yığıb Ağdaban kəndinə gəlmişdi. Bəhrəm Ağakişiyev adlı briqadan kəşfiyyat xidməti rəisi ilə Rüfət kiçik bir qrupla erməniləri təqib eləyib onların qərargahına qədər çatmışdı. Rüfətin Ağdavanda olduğu müddətdə bir gün əvvəl AGS silahı istəmişdi. Mən onu apardım, verdim. Görüşdü, elədi. O mənə nağdil edər ki, ermənilər bizə hücuma hazırlaşırlar. Çox güclü qoşun toplayıblar. Ağdavana hücum eləmək istəyirlər. Çox şey elədim, xahiş millət eləm ki, mən də qalım yanında. Dedi ki, yox, biz ötəsindən gələcəyik. Mən bura özüm gəlmişəm. Heç kim, indi də razıyam ki, gəlmişəm, o vətənin torbağın ağır ucunda gəlmişəm. Mən Bakıda müalicə edildim, yaram vardı. Ağdabandan, mən şu Bakıdan Kəlbəcərə uçdum. Səhərsi gün Ağdabana qalxdım ki, Üfət ki, oradadır. Onlar o cü səngərləri qazdırmışdı, silahları yerləşdirmişdi. ...27 martda ermənilər güclü hücuma keçirlər. Üfət deməli, qrantamyotla birinci gələn tankı vurur. Sonra iki dənə snaryat atır, açılmır, snaryat açılmır, patlamır. Gözləyir, ikinci tank yaxınlaşır olduğu akopa. Oradan çıxır tankın üstünə ki, lükü açsın, oradan qumbaranı açsın içəri. Həmən məqamda bu lükü açır, qumbaranı atan momentdə arxadan gələn BMP-nin üstündə planiyot mu, avtomat mu, mənəsə vururlar bunu. Əlində qumbara irələ düşür tankın altında, orada özünü də məhv edir, tankı da məhv edir. Ülfət Kərimov Ağdabanda düşmən tankını məhv etmək istəyərkən,
elə düşmən gülləsinin hədəfinə tuş gəlir. Amma o istəyinə nail olur. Düşmən tankını məhv edə bilir. Onu da qeyd edim ki, Ülfət Kərimov saz söz ustadı. Dədə Şəmşirin məzarı yaxınlığında gözlərini əbədi yumur və şəhidlik zirvəsinə ucalır. Ülfət vətən üçün gəlibdi, vətən torpaq üçün gəlibdi. Ömrü boyu Ülfət həmişə danışırdı ki, mən erməni əsir getməliyəm. Ona görə də son məqamda da elə o yolu seçdi, torpağını atıb geri çəkilmədi. Sözü də demişdi əvvəldən ki, eşsəniz ki, mən ölmüşəm, onda bilin ki, Ardavan gedib. Sonra sözünü dəyişmişdi ki, yox, eşsəniz ki, Ardavan gedib, onda bilin ki, mən də ölmüşəm. Ülfət haqqında hər bir qələm sahibi istəyib göz sözünü desin. Və deyibdi də, mən də bir qələm sahibi kimi fikirləşdim ki, Ülfət haqqında bir kitab yazım və Ülfətin keçdiyi yol haqqında komandirlərdən eşitdiklərimi, sənətlər var, hansı ki o sənətlərə istinad elədiklərimi, Allah rəhmət eləsin General Zaur Zayev onun dediklərini, bax bu Qartallı Dağlar kitabını Ülfətə ittihaf elədim. Ülfətin timsalında Kəlbəcərin hərb tarixini burada yazdım. Sonradan biz briqada o gərəcəkda Rüfətin gördüyü üçlər haqqında, qəhrəmanlıqlar haqqında yazıb müdafiə nazirinə müraciət eləmişdik ki, o layiq olduğu alsın. Ülfətin xidmət etdiyi hərbi hissə komandiri tərəfindən Ülfətə milli qəhrəman verilməsi üçün 3 dəfə təqdimat göndərilib və ona rütbə verilməsi haqqındadır. Amma o sağ vaxtı verilən təqdimatdan heç bir xəbər çıxmadı. Ölümündən sonra verilən təqdimatdan birinci dəfə 93-cü ilin iyun ayında ona təqdim olunub. Ona Azərbaycan bayrağı ordeni vermişdilər. Demişdilər ki, sənədlərində nəsə çatışmamazlıq var. Ondan sonra ikinci dəfə onun təqdimatı prezident aparatına göndərildi 94-cü ilin oktyabr ayında. Adiyyatı qurumlar Ülfətin bu qəhrəmanlıqlarını çox gözəl bilir. Çünki rəsmi sənədlər və canlı şahidlər var. Amma ümidimizi üzmürük. İnanırıq ki, Ali Baş Komandanımız Cənab İlham Əliyev Ülfətə milli qəhrəman statusunu verməklə ədalətsizliyə son qoyacaq. O elə milli qəhrəmandır. Əgər xalq tərəfindən bu milli qəhrəman kimi qəbul olunubsa, sənədsiz də o tarixlər boyu yaşayacaq. Deyə bilərəm ki, ancaq Azərbaycan qeyrətdə olanları yanımıza ön cəbhəyə çağırır.